Tərtər rayonunun Evoğlu, Aşağı Qapanlı, Azad Qaraqoyunlu, İlxıçılar və Köçərli kəndlərinə gedən ümumi uzunluğu 11 kilometr olan avtomobil yolları 7000-ə yaxın əhalinin yaşadığı 5 kəndin rahat gediş gəlişini təmin edəcək. Bundan öncə sözü gedən yaşayış məntəqələrində yaşayanların istər rayon mərkəzinə, istərsə də qonşu rayonlara çıxışında xüsusən payız-qış mövsümündə problemlər yaşanırdı. Artıq bu problemlər aradan qaldırılıb. Suların ötürülməsini təmin etmək məqsədi ilə boruların yeniləri ilə əvəz olunaraq inşa edilməsi layihəsi də icra edilib. Təbii ki, bir neçə yaşayış məntəqəsini birləşdirən yolların bərpası, inşası, müasir tələblər səviyyəsində yenidən qurulması vətəndaşlarımızın birbaşa olaraq sosial rifah halına müsbət təsir göstərməklə avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradır, yük və sərnişin daşımasını asanlaşdırır, kənd təsərrüfatının inkişafına təkan verir, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hər tərəfli şərait yaradır. İcra olunan layihənin sonuncu mərhələsində yollar boyu avtobus dayanacaqları, yol nişanları, siqnal dirəkləri quraşdırılıb, hərəkətin normal təşkili üçün üfüqi nişanlama xətləri çəkilib.